Sabunçu rayon polis idarəsi 42-ci polis bölməsi və daxili qoşunlar başdairəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Nardaran qəsəbə qəbirstanlığında təxminən 70 sm dərinliyində kisədə torpağa basdırılan AKM MS markalı avtomobil silah, avtomat silah, bir ədəd patron darağı, lüləsi və qundağı kəsilmiş 2 ədəd iş 16 markalı tüfəng, bir ədəd F1 qumbarası və 274 ədəd müxtəlif çaplı patron aşkar olunaraq götürülüb. Şəmkirdə isə küçədən silah sursat tapılıb. Büyərli kəndi ərazisindən TOS 8 markalı tüfəng, 2 ədəd qumbara və 83 ədəd müxtəlif çaplı patron aşkarlanaraq götürülüb. Şəmkir rayon polis şöbəsi əməkdaşları tərəfindən faktla bağlı araşdırma aparılır. Daxili İşlər Nazirliyi bir daha vətəndaşlara müraciət edərək bildirir ki, əllərdə saxlanılan qanunsuz odlu silah sursat, partlayıcı maddə və qurğular könüllü olaraq hüquq mühafizə orqanlarına təhvil verilməlidir və könüllü olaraq polisə təqdim edilən qanunsuz silah sursata görə vətəndaş məsuliyyətə cəlb edilmir.